Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bu dəfə siz üçün dünyada hər kəsin maraq dairəsində olan kripto valyutalar haqqında danışacağıq. Kripto valyutalar nədir və necə etmək lazımdır ki, burada qazanc əldə edəsiniz və s. kimi mövzulara toxunmağa çalışacağıq. İlk növbədə onu qeyd edeyim ki, dostlar, ən başlıca bu prosesdə iştirak etdiyinizdən öncə çalışın, araştırmalar edin. Çoxlu YouTube videoları var, onlara baxın. Eyni zamanda bu valyuta sistemində işləmək üçün kitablar var, kurslar var. Bunlarla dərindən maraqlanın və ən əsasda ki, biraz məntiqinizə sökənin. Bundan başqa ən başlıca belə deyək, proqramlardan biri, yəni Binance-dır. Ən öndə gedənlərdən biridir. Beynəlxalq səviyyədə bir proqramda və güvənilir səviyyəsi də çox böyükdür. Binance-da necə qeydiyyatdan keçirlər? Söhbətə gələcəksiniz, istəyirsiniz, mən başdan izah etməyə çalışım siz üçün. Çıxış edək buradan. Baxın dostlar, birinci burada baxın, yuxarıda indi qeydiyyatdan keç bölməsi gəlir. Görsən, yeni deyək. Bax, burada yuxarıda register bölməsi var. Əslində, siz deyilə gələcək, qayıt olmaq da ola bilər, Türkçədə ola bilər. Mən əslində olmuşam deyə ona görə birbaşa olaraq düşünürəm ki, keçəcəm proqrama. O qayıt ol düyməsini basanda sizdən mail vasitəsindən mi, yoxsa nömrə vasitəsindən baxın, e-posta və ya telefonla qayıt olun. O bölməyə davamlı olaraq işləri görəcəksiniz. Mən artıq qeydiyyatdan keçdiyim üçün düşünürəm ki, ehtiyac olmayacaq. Sadəcə olaraq burada bir neçə nüans var ki, onlara toxunmaq istəyirəm. Çalışım bir də Gmail vasitəsindən giriş etməyə çalışım, çünki Gmail daha da dolğun bir belə deyək, adres olduğu üçün daha yaxşı tövsiyə olunur. Amma digərləri biraz problemlər yaşaya bilər. Mən əsasdakı mailuru biraz Rusiyanın siyasət problemlərinə görə. İndi doğrulamaq üçün mənim həmin maila bir kod gələcək. Mən onu doğruladıqdan sonra giriş edəcək. Sonra bu daxil olduqdan sonra baxın, burada 5 gün ərzində açıq tutacaq, sonra 5 gündən sonra siz yenidən giriş edəndə sizdən kod, daha doğrusu yenidən doğrulama tələb edəcək, yəni qorxulu bir şey deyil, yəni maila yenidən doğrulama bilgisi gələcək. Və burada daxil olandan sonra siz burada pul yatıra bilmirsiniz hələ ki. Niyə görə? Çünki sizin ən əsası vacib məsələlərdən biri burada məxfilik və güvənlik vəziyyətinin pik olmasını tənzimləməkdir. Burada məsələn şəxsiyyət vəsiqənizi təqdim etməlisiniz. Sonra şəxsiyyət vəsiqənizlə yanaşı sizin üz görünüşünüzün canlı olaraq şəkilini çəkəcəklər. Öndən, sağ və soldan şəkillər çəkilib qəbul ediləcək və ondan sonra təsdiq olunacaq. Yəni bu proses bu hissələrdə olur. Təsdiq etmək bölməsinə daxil olursunuz, yəni kimliyinizi təsdiq edəndən sonra artıq belə deyək, alqı-satqı prosesinə keçmək olur. İnşallah növbəti videomuzda artıq alqı-satqı məsələlərindən də danışacaq və digər qlobal lazım olan vacib nöqtələr toxunacaq inşallah. Sağ olun, salamat qalın.